Azərbaycan şəxsiyyətinə salam. Tarif Şurasının qərarına əsasən ay 92 markalı benzinin və dizel yanacağının qiyməti qalxdı. Müvafiq olaraq 1 manat və 80 qəpik. Bütün bu məsələlərlə bağlı danışmaq niyyətimiz var və elə ona görə də Real İnterview'da Sosial Tədqiqatlar Mərkəzinin departament rəhbəri Seymur Əliyev qonağıdır. Seymur Əliyev, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Seymur Əliyev, həqiqətən də səhər yuxudan durduq, bəlli oldu ki, qiymətlər qalxıb. Hər halda mənim aləmdə bu gözlənilirdi, düzünə qalsa. Özüm üçün gözləyirdim bunu. Amma yenə də, məhz hansı səbəblərdən bu addım atıldı, hansısa bir məqamlar var idi ki, bu addım mütləq atılmalı idi. Qiymətlər istər dizeldə, istərsə də benzində qalxmalı idi. Təşəkkür edirəm dəvətiniz üçün. Əlbəttə ki, olduqca aktual bir mövzudur bu səhər qarşılaşdıq və mən qeyd etmək istərdim ki, ümumiyyətlə son bir ildə ölkə olaraq çox çətin sınaqlardan keçirik və bugün Tarif Şurasının verdiyi qərara diqqət etsək də görərik ki, dünyanın əksər ölkələrində bu kimi qərarlar cəmiyyət tərəfindən bir mənalı qarşılanmır, sorğulanmaya açıq olan bir qərarlardır. Və təbii ki, siyasət idarə edicilərinin əsaslandırmaları ilə cəmiyyətin bütün kəsimlərinin maraqlarını uzlaşdırmaq heç də mümkün olan bir situasiya deyil. Və biz istənilən iqtisadi siyasət qərarlarında qərarlardan razı, narazı və bəzən də neytral kəsimləri təsbit etmiş oluruq. O ki, qaldı qeyd etdiyiniz üzərə səbəblər nə idi, bunu şərtləndirən faktorlar nə idi? Tarif Şurasının, belə deyək, bu kollegial icra orqanı kimi verdiyi qərarından bağlı bir açıqlaması oldu və həmin açıqlamada bir neçə səbəb əsas göstərildi. Bu səbəblərdən birincisi Avro 5 standartına keçidlə bağlı idi və mən hesab edirəm ki, 2020-ci ildə dizel yanacağını, 2023-cü ildə isə ay 92 markalı benzinlə bağlı Avro 5 standartına tam uyğunlaşdırma çərçivəsində önəmli bir məsələdir. Amma zamanlama etibarilə bunun müzakirəyə açıq olması da ayrı bir məsələdir. İkinci, biz xüsusilə qeyd etməliyik ki, dizel yanacağından belə deyək, bu ekoloji aspektləri, ekoloji məqamları nəzərə alaraq dizeldən yanacağa keçidlə, dizel yanacağından ayı 92-yə keçidlə bağlı bir zərurət formalaşdırılma məqamları da ön plana çıxıb və nəhayət biz bura digər parametrlərə də baxsaq, yəni bilavasitə Tarif Şurasının əsaslandırmasına baxsaq, görək ki, onlar əsas qeyd etdiyi məqamlardan biri də o idi ki, MDB və yaxın coğrafiyadakı ölkələrimizdəki qiymətlərlə müqayisədə bizdəki qiymətlərin aşağı olması və ümumiyyətlə bu qiymət müqayisəsi nəticəsində də önəmli bir səbəb kimi göstərilmişdi. Və ən önəmli məqamlardan biri də heç şübhəsiz əhalinin həyat standartının və gəlirlərin artımı ilə bağlı faktorları da sənəddə biz görə bilirik. Yəni, ən azından istimaitə təqdim edilən hissəsində görə bilirik. Avtomobil idxalındakı artımı şərtləndirirlər, bununla da bağlılar. Bütün bunlar hər biri, belə deyək, müzakirə açıq olan məqamlardır İlqar bəy. Mən burada xüsusi olaraq qeyd etmək istərdim ki, Tarif Şurası bir kollegial icra hakimiyyəti orqanı olaraq onun vəzifələrindən biri ondan ibarətdir ki, tənzimlənən qiymətlərə əsaslı təsir göstərən xərclərin azaldılmasına dair təkliflər verməlidir və eyni zamanda tənzimlənən qiymətlər barədə şərh verməlidir. Bugünkü açıqlama, daha doğrusu dünən gecə saatlarında verilmiş açıqlama artıq o şərhləri də özündə əks etdirir. Biz yəqin ki, o şərhləri də detallı şəkildə müzakirə edə biləcəyik. Mən bir məsələ də burada çox maraqlandırır. Bir qədər olaraq bu məqamları oxuyanda mən baxıram ki, bəli, bir avtomobil, özüm də avtomobil sürücüsü kimi dərhal alternativ variant fikirləşirəm ki, bəli, mən nə edə bilərəm ki, mənim avtomobilimin benzini az istifadə eləsin. Yüzlərlə yolu var. Bəli. Və eyni zamanda baxırsan ki, yox, bu məqamları yox, daha çox fikirləşirlər ki, əgər yanacağın qiyməti qalxırsa, avtomatik olaraq logistika, kənd təsarifatı sektoru, sərnişin daşıma, bütün bunların hamısında da qiymətlərin qalxmasını dərhal böyük bir-birilə faciə kimi qəbul edirlər. Hansı addımlar atılmalıdır ki, başa düşdüm, bəli, yanacağın qiymətinin qalxmasına bağlı müəyyən əsaslı səbəblər var idi. Amma bundan istifadə edib, digər sektorlarda qiymətlərin qaldırılmasının qarşısını necə almaq olar? İlqar bəy, bu çox önəmli bir mövzudur, çox önəmli və maraqlı bir sualdır. Mən xüsusilə qeyd etmək istəyirəm ki, enerji daşıyıcıları istehsal prosesində, xidmətlərin təklifi prosesində əsas input funksiyasını oynayır.
Və heç şübhəsiz bu kimi məhsulların qiymətinin artmasının, qiymət artımı bu hansı diapazonda artmasından asılı olmayaraq cəmiyyətin bütün kəsimlərini, istər istehsalçıları, istər istehlakçıları, istərsə də investorları bu və ya digər şəkildə maraqlandırır. Çünki onlar da onların prizmasından baxsaq, istehsalçı və investor prizmasından baxsaq, onlar qarşıdakı dövrü planlamaq istəyirlər. Bu çərçivədə mən hesab edirəm ki, Tarif Şurası tənzimləmə üsulunun seçilməsini xüsusi olaraq qeyd etməlidir. Təkliflərə baxılma və o müzakirələrin detallarını da cəmiyyətə verməlidir ki, bu kimi ajotajlar və yaxud da ki, spekulyasiyaların tənzimlənməsi olsun. Və ən önəmli məsələlərdən biri də odur ki, bu kimi layihələrin hazırlanması da çox ciddi bir yanaşma tələb edir. Qiymətlərin iqtisadi cəhətdən əsaslılığını, səmərəliliyini, buradakı bazar tələblərinə, əhalinin alıcılıq qabiliyyəti baxımından optimallığın müəyyənləşdirilməsi kimi məsələlər də heç şübhəsiz bu kimi qərarlarda olmazsa olmaz məqamlardan biridir. Mən bir neçə məqama toxunmaq istəyirəm. Biz qeyd etdik ki, bu bazar üçün bir spekulyasiya şəraiti də yaradır. Təbii ki, bu spekulyasiya şəraiti çox teoretik olaraq baxsaq, çox qısa bir müddəti özündə əhatə edir. Yəni, çünki belə deyək, pərakəndə satıcılar, xidmət müəssisələri bu kimi spekulyasiyaları çox dar bir zaman intervalında edə bilir. Amma təbii ki, onların qiymətə təsirinlə bağlı məqamlar isə fərqli strateji qərarlarla dəyərləndirilməlidir. Mən bir neçə məqamın üzərində dayanmaq istəyirəm. Bunlardan birincisi onunla bağlıdır ki, bu qiymət bu kimi məhsulların, strateji məhsullarda qiymət artımına getmək inflyasiya yaradan faktorlardan biri kimi qeyd olunur. Və bugün biz baxsaq, Azərbaycan cəmiyyətinin bu məsələ ilə bağlı narazı olma ehtimalını artıran faktorlardan biri budur. Bir inflyasiya artımı müşahidə edəcəyik mi paralel olaraq? Bunun burada həm teoretik, həm praktik iki məqam var. Bu məqam bu kimi qiymət artımlarının hansı zaman intervalında, onun amplitudasından əhəmiyyətli dərəcədə asılıdır. Biz baxsaq, dizel yanacağının sonuncu qiymət artımına, bunu 2013-cü ildə sonuncu dəfə 2013-cü ildə artdığını görürük. Amma AI92 markalı benzinin qiymət artımını isə 2017-ci ildə. Bütün hallarda bugünkü qiymət artımı, bu da məsəl üçün dizeldə təqribən 33%-lıq bir qiymət artımından söhbət gedir. Bu qiymət artımlarının zaman amplitudası bizə onu deməyə əsas verir ki, yəni bu bazarda belə deyək, sərt bir inflyasiyanı özündə şərtləndirməyəcəkdir. Çünki yenə Tarif Şurası ən azından olan media açıqlamalarında o göstərilir ki, burada 2-3 narahat olunacaq məqam var. Bunlardan biri aqrar sektorda fəaliyyət göstərən sahibkarlara ciddi bir yansıma var. Çünki statistikaya diqqət etsək, Azərbaycanda dizel yanacağının 30%-ə qədəri aqrar sektorda istehlak edilir. Və Tarif Şurasının verdiyi bəyanatda, açıqlamada o göstərilir ki, dizel yanacağı ilə qiymət artımı kənd təsərrüfatı sahəsinə təsiri nəzərə alınaraq hökumət tərəfindən subsidiyalara yenidən baxılacaqdır. Bilirsiniz, elə bugünlərdə büdcə də 2021-ci ilin büdcəsi də müzakirə olundu. O çərçivədə bu nəzərə alınacaqdır. Bunun nəzərə alınmasıyla bağlı yüzlərlə yanaşma ola bilər və bu yanaşmanın hər biri də bu və digər şəkildə mübahisəyə, müzakirəyə açıq ola bilər. Bu başqa bir mövzudur. Digər tərəfdən isə biz deyirik ki, cəmiyyətdə əsas narazı olan bir məqam, narahatlıq məqamı, təhdid məqamlarından biri də sərnişin daşıma, ümumiyyətlə bu ictimai nəqliyyatdakı qiymətlərlə bağlıdır. Bilirsiniz ki, bununla bağlı da kompensasiyanın nəzərdə tutulduğu qeyd olunub və yanvar ayının sonuna qədər bu kompensasiya strategiyaları necə tətbiq olunacaq və burada əhalinin xüsusilə sosial həssas qrupunun mənafeyinə xidmət edən qərarlar hansı doğrultuda, hansı kombinasiyada təqdim edəcək, onu da biz görəcəyik. Təbii ki, o verilən qərarlarda, İlqar bəy, böyük bir ehtimal müzakirələr açıq olacaqdır. Ümumiyyətlə, mən söhbətimizin əvvəlində də qeyd etdim ki, iqtisadi siyasət qərarlarında, xüsusilə də tənzimlənən qiymətlərlə bağlı verilmiş qərarlar strateji qərarlardır və bu strateji qərarlar cəmiyyət tərəfindən bir mənalı şəkildə qarşılanmır. Ona görə bu iki prizmadan baxanda əslində o gözləntiləri də, o tənzimləmələri də biz görə bilirik və mən onu da xüsusilə qeyd etmək istəyirəm ki, buradakı ekoloji məsələlərlə bağlı həssas bir məqamın göz önündə saxlanılması, Avro-5 standartına keçmək kimi məsələlər də əslində əhalinin həyat standartına artırılmasına yönəlik tədbirlərdir. Sadəcə burada bunların tarazlığını təmin etmək olduqca önəmli məqamdır və mən düşünürəm ki,
Burada qeyd edilən ki, bu ayın sonuna qədər, yanvar ayının sonuna qədər bu iki məsələ ilə bağlı, həm subsidiyalara yenidən baxılmaq, həm ictimai nəqliyyatla bağlı kompensasiya tətbiqlərinin, alətlərinin dövrüyə buraxılması məsələsi, o belə deyək, bu məsələlərə tam aydınlıq gətirəcək. Onun üçün biz indidən sadəcə gümanlarımızı bölüşə bilərik. O tətbiqlər verildikdən sonra daha net müzakirə edə bilərik bu məsələləri. Məhz Avro 5 standartı həm də mənim üçün çox vacib olan məqamlardan biridir. Niyə? Bəlli məsələdir ki, Azərbaycanın özün neft emalı zavodları var və onlar təmiri başa çatmaq üzrədir və bunun müqabilində biz eyni zamanda yüksək Avro 5 standartlarına uyğun olan yanacaqla təmin oluna biləcək özümüz. Özümüz özümüzü təmin edə bilərik. Bəli. Və eyni zamanda bu digər tərəfdən, yəni hər bir halda medalın 200-ü var da. Bəli. Bizim Avro 5 yanacağına malik olmağımız bizim avtomobillərimizin xarab olmamasına gətirib çıxarır. Bunun müqabilində biz avtomobillərimizin təmirinə verdiyimiz pulu avtomobil sürücülərin tələk nəzərdə tuturam. Sadəcə olaraq yanacaq çəndinə tökməklə kompensasiya eləmiş oluruq özümüzü bir növdə. Hər halda belə baxıram ona ki, çünki mühərrik təmiri çox bahalı təmirlərdən biridir. Məhz Avro 5 standartına keçid olaraq ilk addım kimi bunu qəbul eləmək olarmı? Ki, tədricən, bəli, birdən-birə biz tam Avro 5 standartına keçəndə qiymətinin artması da bizim üçün çox belə gözlənilməz ola bilərdi. Təbii ki, bu qeyd etdiyiniz kimi medalın digər üzüdür. Və bəzən siyasət qərarları daha önəmli təsirə malik olacaq qərarların zamana yayılmasından bağlı, onların negativ aspektlərinin zamana yayılmasından bağlı və yaxud da ki, istehlakçı vərdişlərinin, istehlakçı seçimlərinin belə deyək, tədricən, mərhələli şəkildə adaptasiyasını da özündə əks etdirməyə fokuslanır. Mən qeyd etdiyim, tənzimlənən qiymətlərlə əsaslı təsir göstərən xərclərin azaldılmasına dair təkliflər mütləq verilməlidir. Yaxşı olardı ki, daha yaxşı olardı ki, Tarif Şurası bu kimi qərarların verilməsi üçün. Çünki bilirsiniz ki, 2019-cu ildən başlayan iqtisadi islahatlar strategiyasında, xüsusilə də 2020-ci ilin ikinci rübündən etibarən, çox önəmli bir sərəncam verildi. Bu sərəncam yeni iqtisadi idarə etmə çərçivəsinin müəyyənləşdirilməsi doğrultusundaydı. Və bu çox önəmli məsələdir. Mən hesab edirəm ki, yeni iqtisadi idarə etmə və planlama çərçivəsi kontekstində Tarif Şurası da o proseslərə bir yenilik gətirməlidir. Yenilik nədən ibarət ola bilər? Heç şübhəsiz ictimai rəy öyrənilməlidir. Mən özüm Sosial Tədqiqatlar Mərkəzinin təmsil edirəm burada və bu ictimai rəyin öyrənilməsi, verilən siyasət qərarlarına ictimai reaksiyanın ölçülməsi və o doğrultuda verilən qərarlar məsələləri, belə deyək, məsələlərin spekulyasiya açıq olan hissəsini daha da tənzimləyə bilir. Digər tərəfdən vətəndaşların mövqeyi, müxtəlif fokus qrupların mövqeyini uzlaşdırmaq kimi məsələləri ortalığa gətirir. Bu baxımdan Avro 5 standartlarına keçidlə bağlı mən sizin dediyiniz məsələyə qatılıram. Çünki bu bir sürəcdir və bu sürəc içərisində qiymət siyasətində də istehlakçı davranışlarının adaptasiyası məsələsi var. Bu çərçivədə də dəyərləndirilə bilər. Amma digər tərəfdən mən hesab edirəm ki, bu addımla yanaşı qarşıdakı dövrlərdə digər iqtisadi idarə etmə institutları, xüsusilə Dövlət Gömrük Komitəsini mən nəzərdə tutmaq istəyirəm. Belə deyək, hibrid avtomobillərin, elektrik enerjisi ilə işləyən avtomobillərin ölkəyə gətirilməsi ilə bağlı gömrük rüsumlarını minimumlaşdırmaqla. Faktiki azaltma var, amma sıfırlaşdırmaqla da bu siyasəti tənzimləyə bilər. Bu, eyni zamanda bu qərarda ikinci əsaslandırma, bu ekoloji aspektdən yanaşma üçün də bir zəmin yaradır. Bunlar çox önəmli məsələlərdir. Mən hesab edirəm ki, İlqar bəy, burada ən önəmli məqam qərarın verilməsinlə bağlı və onun zamanlamasıyla bağlıdır. Zamanlama baxımından bilirsiniz ki, hal-hazırda biz 2020-ci ilin birinci rübün sonundan etibarən bir karantin rejimindəyik, bütün dünyada olduğu kimi. Bu, iqtisadi durğunluq yaradır, iqtisadi aktivliyi əhəmiyyətli dərəcədə azaldır və bugün biz dövlət rəhbərliyinin insan sağlığını ön plana çəkərək bu iqtisadi daralmaya sinə gəlmək, onu minimumlaşdırmaq doğrultusunda silsilə qərarlarını görə bilirik. Və əlavə olaraq biz vətən müharibəsindən qalib dövlət kimi çıxmışıq. Bu da çox önəmli bir aspektdir və bilirsiniz, müharibə iqtisadiyyatı ayrıca bir fenomendir və bu müharibənin 44 günlük vətən müharibəsinin iqtisadi xərcləri, onun ordunun yenidən müdafiə
siyasətinin gücləndirilməsi, potensialının gücləndirilməsi. Baxın, müdafiə iqtisadiyyatının 2021-ci il büdcəsində də bu göstərilir ki, həmin müdafiə xərcləri əhəmiyyətli dərəcədə artmalıdır. Biz işğaldan azad etdiyimiz ərazilərin təhlükəsizliyinin garanti qismində çıxış edən bir dövlətə çevrilmək. Və burada bu xərclər prizmasından da baxsaq, biz nə görürük? Görürük ki, bu artıq 5-ci nəsil silahlanma tələb edir. Bu çox önəmli məsələdir və hesab edirəm ki, burada Tarif Şurasının qeyd etdiyi önəmli məqamlardan biri də oydu ki, büdcəyə əlavə daxil olmalar proqnozlaşdırılır. Və hətta Tarif Şurası onu qeyd edir ki, bu sosial siyasətə uyğun olaraq sosial yönümlü tədbirlərə də yönələcəkdir. İndi bəzi iqtisadçılar bunu dəyərləndirərkən qeyd edirlər ki, əslində qiymətlərin stabil saxlanılması da sosial siyasətə yönəlik, sosial siyasətin bir aləti ola bilərdi, yəni bir yanaşma ola bilərdi. Təbii ki, indiki yanaşma daha hibrid yanaşmadır. Siz də vurguladınız Avro 5 standartlarına keçidlə bağlı yanaşma, ekoloji bir yanaşma, qiymət siyasətinin özünün doğurduğu, yəni regional olaraq doğurduğu məsələlər. Biz bilirik ki, Azərbaycanda qiymətlərin daha ucuz olması bu kimi resursların qaçaqmalçılığını da şərtləndirir. İndi dəqiq statistikaya mən baxmamışam. Böyük bir ehtimal Gürcüstan və eləcə də digər yaxın regionlar üçün bizim ucuz məhsulumuzun orada daha baha qiymətə satılması aspektləri də var. Bu nə dərəcədə ümumi siyasətin neçə faizini təşkil edər bunun qarşısını alması? Bu, təbii ki, tədqiqat aparmaq lazımdır burada. Amma bütün hallarda bu çox önəmli bir məsələdir. Və xüsusi bir məqam ondan ibarətdir ki, bu Tarif Şurasının bugün verdiyi qərar. Biz bugün sizdən burada benzin və dizellə bağlı AI-92 benzini və dizellə onun qiymətlərindən bağlı danışıq. Amma biz bilirik ki, bu iclasda SOKAR tərəfindən eyni zamanda təbii qazla bağlıdır, onun qiymət artımından bağlıdır. Məsələ qaldırılmışdır və Tarif Şurası bunu askıya alır. Yəni, bunun özü də bir yanaşmada öncəliyin seçilməsi məsələsi və cari durumun həssaslığı prizmasından da dəyərləndirilə bilər. Mən düşünürəm ki, çox önəmli məsələdir. Bəli, bütün bunlar hər biri müxtəlif parametrlərə dayalı tədqiqatlara əsaslanmalıdır. Və bir daha vurgulayıram, bu kimi qərarlar bütün bazar segmentləri üçün eyni dərəcədə təsir gücünə malik deyil. Təsirlərə baxanda biz inflyasiya üzərindən daha çox inflyasiya yaradama ehtimalını vurguluyurlar bir qrup iqtisadçılar və eyni zamanda işsizlik üçün də bir katalizator funksiyası kontekstində yanaşırlar. Çünki investisiya və istehsalla bağlı məsələlərdə müəyyən yanaşmalar ön plana çəkilir. Mən bunu da bir daha təkrar etmək istəyirəm ki, biz bunun teoretik olaraq baxsaq, bunun hansı zaman amplitudasında artımından əlaqələndirməliyik. Təbii ki, bütün bu qərarlar mən güman edirəm ki, Tarif Şurası tərəfindən müxtəlif modellərlə təsbit edilib və bu modellər çərçivəsində bütün alternativ yarana biləcək xərclər situasiyalarda göz önündə saxlanılaraq qərar verilmişdir. Anladım, Zeynur müəllim. Çox sağ olun. Minnətdaram sizə. Siz sağ olun. Sağ olun. Əslində qalsa, benzinin qiymətinin qalxması bəlkə mənə təsirləməlidir, amma mən hər halda Zeynur müəllim danışanda mən nəyə fikirləşdim? Mən aldığım benzinin hər litrinə görə bundan sonra 10 qəpik əlavə verməklə mən işğaldan azad olunmuş torpaqların tezliklə tam bərpa olunmasına, ordumuzun daha da qüvvətlənməsinə, ümumiyyətlə 4-cü sənaye inqilabı deyilən bir anlam var ki, onu hələ də kimsə qəbul edə bilmir. Həmin istiqamətdə çox sürətlə irəliləməyə bir özüm də təkan vermiş olurum. Bütün bunların hamısı, biz indi danışdıqca mən belə başa düşdüm ki, bütün bunların hamısı Azərbaycanın irəli aparmaq üçün atılan, müxtəlif istiqamətlərdən atılan addımlardır və bu addımların hər biri əslinə qalsa bizi güclü dövlət olmağa aparır. Bu həqiqətən də belədir. Və ona görə də məhz qiyməti, benzinin qiyməti, dizelin qiyməti qalxdı və bu günlərin vəziyyəti ağırlaşdı, yox. Sadəcə olaraq, əgər biz həqiqətən də güclü dövlətdə yaşamaq istəyiriksə, həmin 10 qəpiyi və yaxud 20 qəpiyi fərq eləməz. Aradakı fərqi mütləq verməliyik. Çünki biz güclü dövlətdə yaşamalıyıq. Və güclü ordunun, güclü dövlətin nə olduğunu çox yaxşı bilirik. 44 günlük müharibə bunun tam sübutu idi.
bu müharibədə qalib gələn xalq bəli güclü ola bilər. Sadəcə olaraq güclü olmaq üçün hər birimiz əlimizdən gələni eləməliyik və bu artıq boş söz olmamalıdır. Salamat qalın, əsasıdır.